sabahınız xeyir olsun bir daha. Sizi və hazırda Azərbaycan televiziyasını izləyən hər kəsi salamlayırıq. Bayaq kənddən şəhərə yarmarkası ilə təşkil olunmuş satış məntəqəsini sizə göstərdik. Hazırda isə kəsim prosesini sizə göstərəcək. Tofiqdən xahiş edəcəm göstərsin. Artıq iri buynuzlu heyvanların kəsiminə start verilib. Səhər saatlarıdır. Bu elə ilk kəsilən qurbanlıq heyvanlardan biridir. Daha ətraflı bizə Qida Təhlükəsizliyi Agentliyinin nümayəndəsi Aysel xanım Fərziyevə məlumat verəcək. Sabahınız xeyir, bayramınız mübarək olsun. Sabahınız xeyir olsun, bayramınız mübarək olsun. Mən də bütün xalqımızı Qida Təhlükəsizliyi Agentliyi adından təbrik edirəm. Və siz artıq canlı bağlantılar etmişsiniz, proses barədə tamaşaçılara məlumat vermişsiniz. Mən onu nəzərinizə çatdırım ki, bu il vətəndaşlarımıza 134 heyvan kəsimi və satışı məntəqəsi müxtəlif ünvanlarda xidmət göstərəcək. Hansı ki, indi sizinlə birlikdə biz həmin məntəqələrdən birindəyik. Hansı ki, bu məntəqədə həm heyvan satışı, həm də kəsimi xidmətləri göstərilir. Və artıq səhər saatlarından etibarən vətəndaşlarımız məntəqəyə gəlməyə, öz sifarişlərini edib qurbanlıq heyvanlarını kəsdirməyə başlayıblar. Və o 134 məntəqə ki qeyd etdim, həmin məntəqələrdən 61-də həm kəsim, həm satış bugün həyata keçirilir. 54-ündə qurbanlıq heyvanların satışı, 19-unda isə yalnız kəsimi xidmətləri vətəndaşlarımıza təqdim olunur. Eyni zamanda müxtəlif bölgələrdə çadır tipli kəsim məntəqələri də bugün vətəndaşlarımızın xidmətindədir. Səhər saat 8-dən artıq bu məntəqələr açıqdır və vətəndaşlar üz tutub axşam 20:00-dək bu xidmətlərdən yararlana bilərlər. Eyni zamanda artıq əvvəlcədən iri ticarət şəbəkələrinə də müraciətlər, sifarişlər olunmuşdu qurbanlıq heyvan cəmdəklərinin əldə olunmağı ilə bağlı. Bugün və sabah sifarişi əldə edən ticarət şəbəkələri artıq qurbanlıq heyvan cəmdəklərini sifarişçilərə təqdim edəcəklər. Bugün də bu sifarişləri həyata keçirmək mümkündür və eyni zamanda qeyd edim ki, vətəndaşlarımız həm bu kəsim məntəqələrinin ünvanları, həm də iri ticarət şəbəkələrinin ünvanları ilə bağlı məlumatları əldə etmək üçün bizim rəsmi saytımız daxil ola bilər, afsa.gov.az bütün məlumatları əldə edib qurbanlıq heyvanlarını məhz bu məntəqələrdə əldə edib kəsdirə bilərlər. Aysel xan, burada hər şey sanitar gigiyenik qaydalara əməl olunmaqla keçirilir, amma bəzən biz bu hallarla da qarşılaşa bilərik ki, əksi olsun. Bax, bununla bağlı hansı tədbirlər görülür? Bəli, tam doğru qeyd elədiniz. Ayrılan 134 məntəqə və çadır tipli kəsim məntəqələrinin hər birində sanitar gigiyenik tələblər, normalar gözlənilməklə, eyni zamanda heyvan baytarlıq nəzarətindən keçməklə kəsimə cəlb edilir və sağlam heyvan mənşəli məhsullar, heyvan cəmdəkləri vətəndaşlarımıza təqdim olunur. Çox təəssüflər olsun ki, biz bəzən dediyiniz kimi antisanitar şəraitdə, küçədə, yol kənarında kəsim cəhdləri aşkarlayırıq və Qurban Bayramı ərəfəsində Qida Təhlükəsizliyi Agentliyi, Daxili İşlər Nazirliyi, yerli icra orqanlarının əməkdaşları tərəfindən müəyyən edilən yerlərdən kənarda, küçədə, yol kənarında antisanitar vəziyyətdə kəsimin, satışın qarşısını almaq üçün monitorinqlər həyata keçirildi və bu monitorinqlər bugün davam etdiriləcək. Yəni günün səhər saatlarından etibarən artıq əməkdaşlarımız aidiyyatı qurumlar, qeyd etdiyim qurumların əməkdaşları ilə birlikdə bu monitorinqləri həyata keçirirlər və Qurban Bayramı ərəfəsində onu da nəzərinizə çatdırım ki, təkcə agentliyin əməkdaşlarından ibarət 52 qrup yaradılmışdı və həmin qruplar bayram ərəfəsində monitorinqlər apardılar. Çox təəssüflər olsun ki, qeyd etdiyiniz kimi müəyyən edilən yerlərdən kənarda kəsimə, satışa daha doğrusu cəhdlər aşkarladılar və bunun qarşısı alındı. Zəruri tədbirlər də görüldü və bu proses bundan sonra da davam etdiriləcək. Yəni bayram günlərində də həm müəyyən edilən yerlərdən kənarda kəsim satış cəhdləri olarsa, qarşısı qətiyyətlə alınacaq və bu prosesi həyata keçirmək istəyən şəxslər barədə qanuna müvafiq tədbirlər həyata keçiriləcək. Ona görə biz vətəndaşlarımızı çağırırıq ki, mütləq müəyyən edilən yerlərdə fəaliyyət göstərən məntəqələrə yaxınlaşsınlar və təhlükəsiz ət və ət məhsullarını bu kimi məntəqələrdən əldə etsinlər. Aysel xanım, bəli, hörmətli tamaşaçılar, gördüyünüz kimi burada hər şey qaydalara riayət olunmaqla həyata keçirilir. Odur ki, siz hələ də qurbanlığınızı seçməmisinizsə, yaxınlaşıb satış mərkəzlərindən əldə eləyib, elə kəsim məntəqəsində də kəsib hazır şəkildə qurbanlığınızı təhvil ola bilərsiniz.